Dedim mən tək ailə başçısıyam, oğlum işləmir, subaydı, həyat yoldaşımı itirmişəm, kürəkənim şəhid olub, qızımın da, nəvəmin də yeri gələndə məsələ əziyyətini mən çəkirəm, qayğısını mən çəkirəm, qızım depressiya düşüb, kömək eləyin, onun müalicəyə ehtiyacı var. O bana dedi, mən şəhidsə tanımıram, sən şəhid ailəsi sayılmışsan, get ara şikayət eləyirsən, elə. Kanalımıza müraciət edən Ağstafa rayon Mərkəzi Xəstəxananın təcili və təxirə salınmaz tibbi şöbəsinin tibb bacısı Dürdanə Kazımova bildirir ki, baş həkim İlham Sofiyevdən narazıdır. Belə ki, o 11 ildir xəstəxanada töhmət almadan bu vəzifəni icra etsə də 7 nəfər iş yoldaşı ilə birlikdə onu başqa şöbəyə keçiriblər və buna görə də maaşları 50%-dən çox azalıb. Vətəndaş şəhid ailəsi olduğunu və ailəsini o maaşla dolandıra bilməyəcəyini bildirsə də nəticəsi olmuyor. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir və ona yardım edilməsini xahiş edir. Şikayətim odur ki, mən 11 ildir Ağstafa rayon təcili təxirə salınmaz tibbi yardım şöbəsində tibb bacısı vəzifəsində çalışıram. Baş həkim mənə heç bir əsas demədi, mənə və 7 nəfər iş yoldaşıma heç bir əsas olmadan, heç bir səbəb olmadan bu illər ərzində heç bir töhmət almamışıq, heç bir həkimlərdən ciddi xəbərdarlıq almamışıq. Bu pandemiya devrində əzab əziyyət çəkmişik, əhalimizin sağlamlığı keçində öz sağlamlığımızı belə həyatımızı onların təhlükəsi altına atıb işləmişik pandemiya dövründə. İndi baş həkim bizi buna baxmayaraq bu şöbədən o şöbəyə, hansı ki bizim maaşımız təcili yardımda 850 manat, indi də bizə demədən, xəbərdarlıq eləmədən günün bir saatin içində bizə dedi ki, siz keçirsiniz infeksiyon şöbəyə. Orada da maaş 350-360 manat civarındadır. O da mənim, mən baş həkimə getdim, sözümü dedim, yalvardım da, dedim mən tək ailə başçısıyam, oğlum işləmir. Subaydı, həyat yoldaşımı itirmişəm, kürəkənim şəhid olub, qızımın da, nəvəmin də yeri gələndə məsələ əziyyətini mən çəkirəm, qayğısını mən çəkirəm, qızım depressiya düşüb, kömək eləyin, onun müalicəyə ehtiyacı var. O bana dedi, mən şəhidsə tanımıram, sən şəhid ailəsi sayılmışsan, get ara şikayət eləyirsən, elə. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.